izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Azərbaycan ordusu Laçın rayonuna doğru hərəkət alıb. Oxu24.com xəbər verir ki, ordumuzun bu dəqiqələrdə Laçına doğru getməsinin görüntüləri sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı birgə bəyannaməyə əsasən erməni silahlıları dekabrın 1-də Laçını tərk etməlidir. Gedirik Laçına! Başqanım! Uğur olsun her birimizə, uğur olsun. İnşallah tezliyle sersalama kaydarır. Aksakalımız boşver emin. Birinci Qarabağ döyüşlərində döyüşüb, indi de bizim aksakalımızdır. İndi de vətən müharibəsində iştirak edin. Təbrəm her birimizə. Sağ ol. Gələ, gələ, cənab leytan. Gələ, sizə bir dəyişirliyət verir. Ay, çox sağ ol. Müzik